Biz sizi Gozlu kəndinin girəcəyini Təzəkənddən Gozluya kesen yoldan salamlayırıq. Və gördüyünüz kimi Azərbaycan ordusunun belə deyək də möhtəşəm qələbəsindən sonra biz kəndimizə gəlmişik. Kəndimizə müasir yol. Doğrudan müasir ha. Sözün hər mənasında. Yəqin ki burada bu kəndin belə deyək də cəmaatı buranı yaxşı tanıyır, yaxşı bilir. Bu yolların hansı bir vəziyyətdə idi. Amma indi maşallah 3 dənə maşın ən azı yanaşı gedə bilər. Hə. Bax belə, həmin o yoldur, həmin o yerlərdir, baxın. Mən bütün kəndimizin cavan salamlayıram. Və qarşıda da bizim örüşlər göstərəcək birazdan sonra. İndi biz üzü tallara doğru, hə? Tallar. Biz əslində xalq dilində tallar idi, amma əslində ədəbi dildə yəqin ki talalar olubdur. Yəni sözün etimologiyası da oradan gəlir. Mən belə düşünürəm. Baxın, düz biz gəlib o tallara tərəf. Bax, bu yol müasir şəkildə, baxın, görün necə gözəl işlənilib. Hər dəfə Rəhman müəllim yazıq, hər dəfə bu yolu deməli düzəltdirirdi, eskətdirirdi, traktor gətirirdi, kənd cəmatı iməzliyə çağırırdı. Bax, bu yolları düzəldirdi, yenə də gördü uçurdu. Tez burada yağışlar yağırdı təbii ki. Və yağışlar da yolu təmiz yuyub aparırdı. Və yol da tamamilə kesilməz hala çevirirdi. Amma indi, mişkür, gördüyünüz kimi həmin o yol, o həmin o göy, bax o belə deyək deyə, o suxur olan yerdən kesəcəyik. Bax, həmin bax bu yerdir, bataqlıq, baxın, həmin suxurlar da qalmaqdadır. Yaz gəlibdi, yaz gəlibdi. Həmin bax bu su, baxın, bu su ümumiyyətlə həmişə bax, burada bir dənə səhv ediblər. Yəqin ki, burada turb atmaq lazım idi, onu eləməyiblər. Yəqin ki, düzələcəklər. Yəni bu yol çox respublika əhəmiyyətli yol olmalıydı inşallah. Yəni belə düşünülür. Ərşad müəllim də bu haqda yaxşı bir riyazi yazmışdı bizi. Bax, həmin bu yolla gedirik, biz irəliyə doğru gedirik. Bax, bizim örüşlərdir bunlar. Örüşlərdir. Baxın, görün, o yoldan, oradan heç bir əhəmiyyət, əsər əlamət qalmayıbdır. Müəyyən yerlərdə xırda, belə deyək, söküntülər var. O da buranın reliyefinə bağlı olan məsələlərdir. Mən belə düşünürəm, həmişə belə olur. Amma əvvəllər yanına gəldi Çingiz. Çingiz, əvvəllər yol oradan idi, baxın. O qıraqla idi. Amma sonradan çəkilmişdi, bax tallar. Bax, bizim tallar deyilən bir yer buradır. Bax, burada biz futbol oynayardıq uşaqlıqda. Futbol oynayardıq burada, bax. İndi burada, bax, içindən bir yol keçir. Kivir, Çingiz, elə bir balazalaşıb. Amma bura bizim... Hər tərəf ağızlar, filanlar. Orada qapı, burada bir qapı idi. Təzəkənddən Qozlu uşaqları bax burada futbol oynayırdılar. Bax, bu həmin sular bax, yenə də gəlir burada. Bax, buralar tez-tez belə deyək də. Yol bax dağdırdı hər tərəfi, su dağdırdı daha doğrusu hər tərəfi. Çingiz müəllim deyəsən, o tərəf Qasım Öləndi, hə? Qasım Ölən, burada belə deyək də, o talların üstüdür. Hansı ki, əhəng yandırdılar. Bura tamamilə meşəliyə çevrilib. Bax, fikir versiniz. Hə, bax, burada Talışa, Qoz bağı var Talışçinin. Bax, bu tərəfdə. Qasım Ölən deyilən bir yerdir. Bax, oranda bax, həmişə elə o vaxtdan elə onun qıraq tərəfi usurmuydu. Orada da xeyli usqunlar baş veribdir. Biraz baradalaşım, amma eyni ilə bax, ora qalır. Bax, Qasım Ölən oradır. Budan da yuxarı kənd, Qozluya yol gedən yoldur, bax. Əvvəllər bu yoldan çıxırdılar. Aynı bax, bu yol yoxsa qarşıdaydı dəqiq, indi. Hə. Hə, indi qəbirsanlığa doğru gedirik. Birinci qəbirsanlıqdan gecəcəyik. Bax, bax, bu məşhur qayalarda, bax, bizim kəndin gələcəyində orada qəbirsanlıqdır. Hə, gör nə, bax, o da aşağıda da mənim babamın gilas bağı. Deməli var idi, Hədəmkinin. O çay da oradan gəlir, çəmənli çay. Bugün, deyəsən, biraz bolsulu görsənir. Bax, buradakı qayalar tamamilə ləğv olunubdur. Yolun, belə deyək də, sağında. Sağında. Hə, yolun sağındakı, bax, bu qayalar var idi. Biz burada gələndə, növbətlə gələndə, işte, buraya keçə bilmirdi buradan. Hə. Bax, bax, bu qayalar yoxdur, çay da oradan gəlir. Bax, burada qəbirsanlığımızdır bizim. Baxın. Nə, aşağıda su içək, su içək. Baxın su, su bolluğuna baxın maşallah, yol tamamilə sudur. Heyf ki, bizim turba bu
koysalar. Ha, turba belediyete, yəqin ki bu yol hələlik yol belediyete. Yok yok, yol yuvasıdır buram. Yol yuvasıdır, yəqin ki bu davamlı şəkildə düzələcək. Bu müvəqqə. Yavaşdan sonra kredi sal. Ha, bax, baxın, həmin o su, Qasa 2 nevi orada görsənir. Ha. Burada bir dənə saxlayasan, yav qarşıda. Burada bizim qəbir sandığımız var. Burada bir dənə saxla. Allah şəhidlərə rəhmət eləsin. Onların qanı bahasına. Hə. Bura qəbir sandığımızdır bizim. Allah bütün ölənlərə rəhmət eləsin. Bir fatihə də verək. Bismillahirrahmanirrahim. Çingiz. Ay Çingiz. Buna baxın. Yo yo yo. Allah rəhmət eləsin. Qəbrsanın üstünə belə sanki bir yol da çəkiblər. Bilmirəm indi bu nədir, nə məsələdir. Yəqin ki bir yol çəkənlər düşünmürlər burada qəbrsanlıq var. Belə bir yol da çəkiblər. Bilirsiniz, belə deyək, yerli hali olmayan da bura gələn texnikalar harda nə var, belə deyək, harda nə yox, belə deyək, bilmirlər. Ona görə də bax belə bir şey yaranıb, amma qəbrsanlıq bax bura. Bura məncə belə deyək də Şahinlə Şahinin qəbri olan yerdir məncə. Bir də Zərif xalanın qəbri olan yerdir bura. Bax bu qəbrsanlıqdır. Gəl bura, gəl bura. Çingiz gəl bura. Allah ölənlərə rəhmət eləsin. Tamamilə qəbrsanlıq. Belə deyək də. Yarası bir hala çevrilibdir. O burada açmış qəbirdir. Bu deməli kim qəbridir? Şahinin qəbridir bax bu. Allah rəhmət eləsin. Üstün güllələyiblər, Şahinin qəbridir. Hə. Bax burada qəbrsanlıq bax bu gündədir. Neçə illərdir, 30 ilə yaxındır burada artıq baxımsızlıq filan ayınbiyan. Hə. Çingiz müəllim buyur. Allah rəhmət eləsin. Ay burada yaxınlar. Çingiz ora nə dedilər o qəbrsanlıqdakı yerə? Ora bir ad dedilər, qəribə bir ad var idi. Oran, hə, orada şeydi. Yadından çıxıb yəqin, amma məncə orada bir adla deyirdilər. Yadından çıxıbdı. Biz buradan çıxanda, mən buradan çıxanda üçünüz toxuyurdum. Ancaq uşaq yaddaşında qalan nə varsa onu danışa bilirəm. Hə. Çingiz, deyən görüm, o bağ, deyən görüm bizim bağın üst tərəfi nə idi? Oran dedilər. Ara? Deyib bağın üstü də, o bağın üstü. Bağ buradır. Görürsən? Yo, bank bu tərəfdə. Yo, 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 yo. Nə dedilər ora? Deyə bilərsən? Yaddan çıxıb. Bax burada deməli buna bax, hər tərəf çiçəkləkdir. Bu kim qəbridir buna? Mən ikinci dəfə gəldim bunu görməmişdim. Bu kimdir? Zülfüqarın qəbridir. Zülfüqarın qəbri. Bax usulmuş vəziyyətdədir. Allah rəhmət eləsin. Zülfüqarın qəbridir bu. Zülfüqar kişinin qəbridir. Allah rəhmət eləsin. Mən üzr istəyirəm o valide bir qohumlarından adını dedim. Əslində Zülfüqar əmrin qəbridir. Zülfüqar babanın qəbridir əslində. Burada da mənim babamın qəbri olmalıdır, amma belə deyək də tamamilə üstündə nə varsa yazı filan oxunmur. Bax bura aşağı bizim gilas bağımızdır. Çay da səsi yəqin ki bilməm. Səsi gələcək, gəlməyəcək. Hə, Çingiz, hansı təəssüratdasın bu saat? Nəsan müəllim, bugün elə bir təsirətdəyim ki, sevincimizin həddi hüdudu yox. Sevinirik ki, 30 illik həsrətə son qoyduq. Kədərlənirik ki, bizim dədə-baba yurdumuz viran qoyub yağı düşmən. Baxırsam, adamın ürəyi ağrıyır. Bu gəzdiyimiz uşaqlıq illərində gəzdiyimiz bir yerlər bizim üçün o qədər əziz doğma olub ki, bugün o qədər necə deyərlər, qəhərlənirik. Baxırıq ki, bu salınan yurt yerləri, hə,
hamısı necə dağılıb, necə viran olubdu. Amma yenə də şükür bu günə. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin, amin. Qazilərimizə rəhmət eləsin. Allah bu qəbr sahəsində yatan sahəsində biz bura gəlmişik. Allah bu qəbr sahəsində yatanlara da rəhmət eləsin. Bəli, Allah rəhmət eləsin. Sizə də təşəkkür edirəm ki, bu gün göydə Allah bir səbəbkar da yerdə siz oldunuz. Yox, estağfurullah. Yox, o nə deməkdir? Yox. Bu gün yəni bəlkə gec də gələrdi, amma bugünkü gəlməyimin səbəbi vasitəsi mənəm. Onu Allah eləyib. Onu Allah eləyib. Allahın qisməti ilə deyirəm. Hə. Hə bu günə sağ ol Çingiz müəllim, sağ olun. Bir sinifdə oxumuşuq. Hə, uşaqlığımız bir olubdu bizim. Bir olub. Hə, ona görə də biraz xatirələrimiz bizə dəyərlidir. Gec çoxdur. Boldu. Çoxdur. Bizə ki yerə fikirlərimiz eynidir. Hə, ona görə də bu günə xoşdur. Min şükür. Min şükür. Min şükür. Həh, belə gedək. Bax, bura o yoldur. Yol çəkilərindən sonra oradakı qayaların hamısı ləğv olunubdur, darmadağın olunubdur. Yəni, əslində, gözəl bir iş görüblər. Çox gözəl yol çəkilir. İnşallah, yəqin ki, bu yol yuvasıdır. Yəqin ki, yol tamamilə, belə bu dediyim kimi, respublika əhəmiyyətli bir yol olacaq. Mən belə düşünürəm. Çünki, belə deyək də, layihə çox geniş götürülübdür. Bu baxımdan o söz deməyə əsasımız var dilimizdə. Yaxşı olacaq inşallah. İnşallah. Hər tərəf şəllik, bax belə. Oldu. Sağ olun, əziz dostlar, hörmətli həmkəndlilərim.